Kreditler tələbə tərəfindən necə qaytarılacaq? Bu yaxşı sualdır. Bayaq qeyd etdiyim kimi bunun əsası başlanılır notariusdan. Deməli bayaq qeyd etdiyim kredit müqaviləsi bağlamamışdan əvvəl tələbə notariat qaydada razılığını bildirir ki, o işlədiyi yəni, zaman ödənəndə bank tərəfdən işlədiyi, bəli, bəli, düzdür. O tamamilə düzdür. Yəni kredit birbaşa müəssisələrə ödənir, təhsil müəssisəsinə ödənir, amma müqavilə tərəfi tələbə və bankdır. Bəli, bəli. Və tələbə notariat orqanında artıq razılıq verir ki, mən əmək müqaviləsi bağladığım zaman, yəni işlədiyim zaman, gəlir əldə etdiyim zaman mənim gəlirlərimdən tuta bilərsiniz 20%. Və əmək məcəlləsinin 175-ci maddəsi var. Həmin 175-ci maddəyə əsasən işçinin razılığı olduğu halda işə götürən onun əmək haqqından tutulmalar edə bilər və bu razılıq yəni müqavilə bağlamamışdan qabaq tələbənin razılığı əlbəttə ki, həmin işə götürənə göndərilir və belə olduğu halda ondan bu tələb olur. Ümumiyyətlə bütövlükdə belə bir mexanizm mövcuddur. Dünya ölkələrində əgər kreditin 50% qaytarılırsa, 50%-dən çox hissəsi qaytarılsa, bu uğurlu layihə hesab edilir. Ümumiyyətlə bu kommersiya layihəsi deyil, bu sosial bir layihədir.